Riyalı izleyici, siz bildiğiniz gibi ülke arazisinde, respublika arazisinde koronavirüs infeksiyasına karşı peyvendleme işleri devam ettirilir, vaksinasiya prosesi devam ettirilir ve ele hazırda da su təsərrüfatı, meliorasiya ve su təsərrüfatı açıq səhmdar cəmiyyətinin əməkdaşları peyvənd olunurlar iki saylı Fəndiyev adına xəstəxanasında. Yanımda isə su təsərrüfatı ve meliorasiya açıq səhmdar cəmiyyətinin nümayəndəsi Teymur müəllim var. Elə biz də Teymur müəllimlə kollektivin peyvəndləmə prosesinə bağlı danışacağıq. Teymur müəllim, buyurun. Hazırda bütün dünyada koronavirus pandemiyası geniş yayılmışdır. Bu pandemiya insanların normal hayatında bir sıra ciddi problemler yaratmış. Bu negatif təsirlər, effektler bugün de artmaqda devam edir. Böyle bir şəraitde bütün dünya ülkelerinde koronavirus pandemiyasının karşısında alınması için müvafiq tedbirler hayata geçirilir. Azerbaycan da bütün dünyada deməli, bu pandemiyaya karşı qabaqlayıcı tedbirler hayata geçirilmesinde ilk ülkelerin sırasında yer tutmuştur. Təbii olarak belə bir tədbirlərdən biri də vətəndaşlarımızın kütləvi peyvənd olunmasıdır. Bugün Meliorasiya Təsərrüfatı Səhmdar Cəmiyyətinin kollektivi də peyvəndləmə prosesində fəal iştirak edir. Biz bu məqsədlə bura yığılmışıq. Bu peyvənd olunmaqla əlaqədar deməli, biz həm özümüzü, həm də ətrafımızdakiləri qorumuş oluruq. Mən bu peyvəndləmənin olduqca vacib, əhəmiyyətli bir tədbir olduğunu etiraf edirəm. Belə bir çağırış eləmək istəyirəm ki, bu peyvəndləmənin ancaq müsbət təsirləri var. Bu bizi bir daha qeyd edirəm ki, kütləviyə yoluxmadan qoruyur və ətrafımızdakılara, yaxınlarımızı, qohumlarımızı bizə müdafiə eləməkdə kömək edir. Mən hamını qırıram. Çox sağ olun, minnətdaram. Bəli, bir daha qeyd edim ki, Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin nümayəndələri hazırda burada vaksinasiya olunurlar. Mən bir də sizin diqqətinizə çatdırmaq istəyirəm ki, ümumilikdə ölkə ərazisində vaksinasiya prosesi sürətlə davam edir və ümumilikdə vurulan vaksinlərin ümumi sayı isə 1.025.790 nəfər Azərbaycan Respublikasında ümumilikdə vaksinasiya olunublar və bir çox qurumlar kimi də hazırda elə burada da gördüyünüz kimi vaksinasiya prosesi davam edir.